Hər kəs salamlayıram. Biokimya bölməsindən 193 nömrəli testi məsələn izah edəcəm. Amin turşudakların nisbi molekul kütlələrinin cəmi 970 qiymət olan polipeptid zəncirinin əmələ gəlməsinə ən az neçə saniyə lazımdır? Əvvəlcə amin turşuların kimyəvi formulunu yazaq. Demək, H2N CH R COOH. Və amin turşun sərbəst halda nisbi molekul kütləsi 128-dir. Əvvəl bu 128-in 54-ü orta hesablar, radikalın payına düşür. Yerdə qalan 74 isə digər hissəyə payına düşür. Demək, radikalların bir amin turşunun radikan kütləsi neçə oldu? 54. Əgər bir amin turşunun radikalı 54dürsə, bəs neçə amin turşuda radikallar 972 olacaq. Buradan x = 18. Demək, neçə amin turşu oldu? 18 amin turşu oldu. Və bir amin turşunun zəncirə birləşməsi Bildik ki, neçə saniyə çəkirdi? 1/5, 1/6 saniyə. Və bizə ən az dediyinə görə, biz 1/5 yoxsa 1/6 götürsək ən az vaxt alarıq? 1/6 saniyə. Demək, 1 amin turşu zəncirə birləşməsi 1/6 bir saniyə çəkirsə, bəs 18 amin turşunun zəncirə birləşməsi neçə saniyə çəkər? Buradan da x bərabərdir 18 vur 0.1 o da bərabər olacaq 3 saniyə. Demək cavabımız neçə elədi? 3 saniyə.